Abşeronda avtomobil yolu çöküb. Hadisə Masazırdan Zəngilan şəhərciyinə gedən yolda qeydə alınıb. Qeyd edim ki, diametri 500 mm boru buradan keçir. Onu da qeyd edim ki, eni 5 metr, dərinliyi isə 3 metrdir. Avtomobil yolu isə bir müddət öncə istifadəyə verilmişdi. Qeyd edim ki, artıq yol tamamilə çöküb. Hazırda ərazi aidiyyəti qurumlarının əməkdaşları cəlb olunub. Problemin aradan qaldırılması istiqamətində tədbirlər həyata keçirilir. Müəllim, bu nədir görüş? Bu nədir? Bu nə məsələdir? Qeyd edək ki, yolda çökmə hadisəsi Xırdalan Masazır Novxanı avtomobil yolunun Zəngilan rayonuna olan qaçqın və məcburi köçkünlərin məskunlaşdığı şəhərciyə gedən hissədə baş verib. Dərhal əraziyə Abşeron rayon İcra Hakimiyyətinin, Masazır Bələdiyyəsinin, Abşeron Su Meliorasiya Sistemləri İstismarı İdarəsinin, eləcə də Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşları cəlb olunub. Əlavə təhlükəsizlik tədbirləri görülüb. Əraziyə xüsusi texnikalar gətirilib, çəkilən yolun təmirinə başlanılıb. Ehtimal edilir ki, yağan aramsız leysan yağışlarından sonra boruda sızıntı olub və torpaq qatı yuyulub. Nəticədə belə bir hadisə baş verib. Bizə dərhal məlumat verildi. Bizə asfalt çökən yerə baxış keçirdik. Aidiyyəti üzrə də qurumlara məlumat verdik. Burada da hal-hazırda da fəaliyyət göstərirlər. Qeyd edək ki, yol örtüyündə yaranan bu problemlər nəqliyyat vasitələrinin hərəkətini də çətinləşdirib. Aparılmış ilkin araşdırmalara əsasən çökməyə səbəb kanalizasiya kollektorunda baş vermiş qəza nəticəsində suyun yol yatağının yuması olub. Baş vermiş hadisə ilə bağlı operativ tədbirlərin görülməsi və problemin aradan qaldırılması məqsədilə aidiyyəti quruma dərhal məlumat verilib. Hazırda ərazidə vəziyyətin tam stabilləşdirilməsi və qəzanın aradan qaldırılması üçün aidiyyəti qurum tərəfindən müvafiq addımlar atılır. Məlumat verilib ki, yaranmış problem qısa vaxt ərzində aradan qaldırılacaq və nəqliyyatın hərəkəti tam təmin ediləcək. Nizami Rəsulov xüsusi olaraq Dinaz TV üçün.